Salam, əziz abituriyentlər və dəyərli riyaziyyat sevərlər. Gəlin trigonometrik tənliklərdən danışaq. Nədir trigonometrik tənlik? Dəyişəni yalnız trigonometrik funksiyaların işarəsi daxilində olan tənliyə trigonometrik tənlik deyilir. Yəni, məsəl üçün, x sinus x bərabərdir. 0,7 trigonometrik tənlik deyil. Çünki fikir verirsiniz, dəyişən trigonometrik funksiyanın işarəsi daxilində də var, kənarda da var. Kənarda ola bilməz. Mütləq trigonometrik funksiyanın işarəsi daxilində olmalıdır ki, bu trigonometrik tənlik olsun. Bundan çox danışmayacaq. Sadəcə sual ola bilər ki, hansı aşağıdakılardan trigonometrik tənlikdir? Bunlara fikir verin. İndi gəlin müxtəlif trigonometrik funksiyaların necə tənliyini həll edirik, ona baxaq. Əvvəlcə onu deyim ki, hər bir trigonometrik funksiyanın tənliyinin həlli müxtəlifdir. Hərəsinin özünə xas olan həll metodu vardır. İlk öncə sinusdan başlayaq. Sinus x bərabərdir. A tənliyini necə həll etməlidir? Bu zaman A-dan asılı olaraq sinus x-in həlli dəyişir. Yəni, A əgər 1-dən böyük olarsa, gəlin birinci 1-dən böyük olan halına baxaq. Sinus x bərabər A tənliyini həll etmək üçün A 1-dən böyük olanda cavabımız boş çoxluqdur. Niyə? Çünki biz əvvəlki dərsimizdə qeyd eləmişdik ki, sinus 1 və mənfi 1 intervalında qiyməti alır. 1-dən böyük ola bilməz. Ona görə cavabımız boş çoxluqdur. Həmsinin sinus x bərabər A tənliyində A mənfi 1-dən kiçik olduqda da tənliyin həlli yoxdur. Yəni, boş çoxluqdur. Niyə? Çünki sinus x 1 və mənfi 1 intervalındadır. 1 və mənfi 1-dən kənara çıxa bilməz. Yerdə qaldı sinus x bərabərdir A tənliyi üçün A 0-dan böyük alıb. Bu hala baxaq. Sinus x əgər 0-dan böyük olarsa x bərabərdir mənfi 1 üstü k arksinus A topla pi k. K da daxildir z. Yəni tam ədədlər. Nə deməkdir? Gəlin buna aid bir nümunəyə baxaq. Məsəl üçün, sinus x bərabərdir bir müsbət bir ədəd deyək. Birdən böyük olmayan. Məsələn, 2-də 1. Bu zaman həlli necə olacaq? X bərabərdir. Mənfi 1 üstü k hər zaman yazılır. Arksinus 2-də 1. Arksinus 2-də 1 neçədə alır? Yəni sinus 2-də 1 qiymətini neçə dərəcədə alır, onu yazacaq. Topla pika. Pika da bunun uşaqlar. Dövrü salır. Əslində sinusun dövrü 2 pikadır. Sadəcə olaraq, mənfi 1 üstü k o 2 pikanın bir hissəsinə əvəz edir. Onda bunu biraz sadələşdirək. Mənfi 1 üstü k, aksinus 2-də 1, 30 dərəcəni verir. Yəni pi bölü 6. Topla pika. Yəni, bu tənliyin cavabı belə olacaqdır. Digər hala baxaq. Biz qeyd elədik ki, A 0-dan böyük olan hal üçün tənliyin həlli belədir. Bəs A 0-dan kiçik olan hal üçün baxaq. Sinus x bərabərdir A tənliyinin. A 0-dan kiçik olan halına baxaq. 0-dan kiçik uşaqlar təbii ki, mənfi 1-dən böyük. Çünki mənfi 1-dən kiçik variantını ilk misallarda qeyd elədik ki, mənfi 1-dən kiçik ola bilməz. Bu vəziyyətdə x bərabərdir. Yuxarıdakına oxşuyur. Sadəcə olaraq mənfi 1 üstü k plus 1 yazacaq. Yerdə qalan isə olduğu kimi qalır. Arksinus A. Sadəcə olaraq bir dənə fikir verin ki, burada modul da olur. Topla pi k. Yenə də k daxil düzətdir. Yəni k tam ədədlərinə aid. Gəlin bir nümunəyə baxaq. Məsəl üçün, sinus x bərabərdir. Mənfi kök altı 3 bölü 2. Üsturumuzu tədbiq eləyək. X bərabərdir. Mənfi 1 üstü dedik ki, mənfi olanda k plus 1 olur. Arksinus neçəyə baxacaq? Modulda demişdik də mənfi kök altı 3 bölü 2. Demək ki, müsbət kök altı 3 bölü 2 yaza bilərik. Toplu pi k. K da daxil bizə. Aha, bu zaman x bərabərdir. Mənfi 1 üstü k plus 1. Kök altı 3 bölü 2 neçə də alır?
60 derecedir. Yani pi bölü 3 topla pi k. Bak böyle. Demek sinüs x'in nesi tane variantı oldu? Demek gəlin baxaq. 1'den büyük olan hal için boş çoxluqdur. Mənfi 1'den küçük olan hal için sinüs x beraber de a. Yine de boş çoxluqdur. Yani həlli yoxdur. Yerde kaldı 0'dan büyük 1'den küçük hal için. Yani 0'dan büyük 1'den küçük olan hal için budur. Trigonometri funksiyanın, trigonometri tənliyinin həlli. Nümunəsini qeyd elədik. Həmçinin mənfi 1'den 0 olan hal için isə tənliyin həlli belədir. İndi gəlin cosus x funksiyasına baxaq. Eyni cosus x funksiyası da tənliyi, cosus x bərabər a tənliyi də əgər a 1'den böyük olarsa həlli boş çoxluqdur. Bunu. A böyükdür 1 olarsa həlli boş çoxluqdur. Həmsinin A kiçikdir mənfi 1 olarsa bu da ola bilmədiyi üçün bunun da həlli boş çoxluqdur. Hansı interval qaldı? Mənfi 1-dən 1 arası. Mənfi 1-dən 1 arasında 2 variant var. 0-dan böyük 1-dən kiçik. Mənfi 1-dən böyük 0-dan kiçik. Birinci baxaq. 0'dan 1'in arasında olan halına. Yəni 0'dan böyük. Bayaqlayın biz bunu 0'dan böyük için beynirin. Bu zaman cos x bərabərdir a tənliyi. Oradan yazar. Cos x bərabərdir a tənliyi həlli. X bərabərdir. Plus minus. Arc cosinus. A topla 2 pika. Bayağı pi kaydı fikir verin. Burada 2 pi oldu. Yəni cos x bərabər hər hansı bir müsbət bir ədəd götürək. Təbii ki 1'dən kiçik. Cos x bərabər de məsəl üçün kök altı 2 bölü 2. X bərabər plus minus. Kök altı 2 bölü 2 nesi de alır? Arkosus yani kök altı 2 bölü 2. 45 derece yani pi bölü 4. Pi bölü 4 topla 2 pi bu qədər. Gəlin növbəti varianta baxaq. Biz dedik ki A 0'dan kiçik mənfi 1'dən böyük olarsa bu zaman cosus x bərabərdir A tənliyi həlli x bərabərdir yenə plus minus olacaq. Bu səfər demək biz pi minus arc cosinus A təbii ki modulda topla 2 pi k tənliyin həlli belə olacaq. Yəni uşaqlar, məsəl üçün nümunə çəkək. Cos x bərabərdir mənfi 2 də 1. Bax, x bərabərdir plus minus. Biz demək, mənfi 2 də 1-i fikirləşirik ki, 2 də 1 60 da alır. Mənfi 2 də 1 mənfi 60 deyə bilmədiyimiz üçün ona görə pi minus 60 deyirik. Yəni pi minus pi bölü 3. Bax, belə mahiyyətdən geçsək bunun kimi yaza bilərik. Demişdi yaxı ki, cosinusda mənfi də mənfin qabağa keçirmir. Sadəcə ikinci rübə keçirdiyimiz üçün bu belə olacaqdır. Və yaxud da düstur əzbərlik də yanını yazmaq olar. Yə, bunun cavabını eləsə, cavabımız olur. İndi tutalım ki, bunun cavabı elədir. Plus minus 3-də 2 pi topla 2 pi. Burada biz dedik ki, k daxil z. Gəlin ondan da biraz danışaq. K daxil z nə deməkdir? Yəni, k-ya tam ədədlər versək, bu bütün tənliyin həllini alır. Məsələn, k-ya 0 versək, x bərabərdir plus minus 3-də 2 pi alırıq. K-ya 1 versək, mənfi 1 versək aldığımız cavablarda yaza bilərik. Yəni sonsuza dək belə cavab alıb ümumi həll forması yuxarıda kimidir. Topla məsələn 2 pi. Bura 1. K-ya 1 verdik burada. Yəni bu cavabların hamısı bu tənliyin həllində öz əksini tapır. İndi gəlin baxaq. Sinus x və cos x'in biz dedik ki 1'dən kiçik ama 1 olan həllin deməkdir. Şurada sinus x'da, cos x'da hər ikisinin 1'ə bərabər və yaxud mənfi 1'ə bərabər olan həlli demək olar ki eyni tapılır. Yəni bu zaman düsturumuza ehtiyac yoxdur. Sadəcə 1'i neçə də alır? Sinus x 1'i ən kiçik olaraq, ən kiçik müsbət dərəcədə neçə də alırsa ona baxırıq.
90 derecede alalım. Düz mü? Yazırız 90 topla çipi k. Yani grafikte biz grafik seçsek, bakın bura. Fərz edək ki, belə bir. Təbii ki, burası sinus x idi. Burası isə cosinus x idi. Bir dəqiqə. Sinus x, cosinus x. Aha. İndi, bak, fərzin 90 dərəcə buradır. Burada bir anında. Sinus 1'i burada alıp bir de neçə dərəcədən sonra alacak? Fikir verin, fikir verin. 360 dərəcədən sonra alacak. Təzdən bir de. Demek ki, bu 1'i 90 dərəcədə alır, bir de 360'dan bir alır. Ona göre sinusun, sinus x beraber bir tane həlli belədir. 90 dərəcə topla çipika. Yani çipikadan bir eyni qiyməti alır. Həmçinin cos x'a baxaq indi. Cos x'i gəlin başqa rəngdən yazar. Cos x 1'i neçədə alır? 1'i baxın 0 dərəcədə alır. 0 dərəcədə alır, sonra neçə dərəcədən bir? 360'dan bir alır. 360'dan bir alır. Ona görə x bərabərdir 0 dərəcəni yazmayaq da. Yəni 0 dərəcə toplayaq, yazaq. Çipika. Yəni demək ki bunun həlli nədir? Çipika. Bəs tutalım, desək ki sinus x bərabərdir mənfi 1. Sinus x mənfi 1 neçə dərəcədə alır? 270 və yaxud da mənfi 90. Mənfi 90 demək daha düzdür, çünki bunun qiymətlər rublasına uyğun olsun. X bərabər mənfi pi bölü 2, mənfi 90'da alır. Mənfi 90'da alır, bir de nə vaxt alır? Bir de fırlanır 360'dan bir. Demek mənfi 1'in de dövrü çipi kadır. Yəni çipi'den bir alır bu zaman. Həmçinin cosus x'ında. Cosus x bərabər mənfi 1 neçə alır? Cosus x, baxın. Cosus x burada alır. Yəni 180 dərəcə də alır. Demek ki, x bərabər 180 dərəcə topla. 180 dərəcə də alır, bir de neçə dərəcədən bir alır? 360'dan bir alır görürsün. Bir mənfi bir alır. Təzdən 360 fıranır. Yeni mənfi bir alır. Demek ki bunun da dövrü çipikadır. Onda belə çıxır ki sinus x, cos x, 1, mənfi 1'i mənfi 1 tənliyinin həlli neçədə alırsa ilk olarak ən kiçik müsbət dərəcəsini tapıb üstünə çipika gəlir. Bəs sıfırlar necədir? Gəlin sıfırlara da baxaq. Məsələn sinus x bərabərdir 0, cos x bərabərdir 0. Yenə biz qrafikimizi qeyd eləsək. Bir dəqiqə. Qrafikimizi gətirək bura. Burada baxaq. Aha. Fikir verin. Burada da məsəl üçün tam sinus x bərabər 0. Sinus x 0 neçə dərəcədə alır? 0-da alır, düzdür mü? 0 dərəcədə alır. 0 dərəcədə alır. Bir də nə vaxt alır? Bir də 180 dərəcədə alır. Fikir verirsiniz, yəni cos x-in üzərində olmalıdır. Demək ki, bura baxma 0 dərəcədə alır 0-ı, bir də 180 dərəcədə təzədən 0. 360-da təzədən. Demək dövrü neçədir? Sinus x, sinus x 0-ı 0 dərəcədə alır. Bir də neçə dərəcədən bir alır? 180 dərəcədən bir. Ona görə 0-ın dövrü 180-dir. Məsələn cos x 0 neçə dərəcədə alır? Baxaq bura. Baxın, 0'ı görürsünüz ki, bax, burada alır cos x. Bir de harda alır, bir de bu noktada alır. Belə çıxır ki, neçə dərəcədən bir alır 0'ı? 180 dərəcədən bir. Bayaq 360 idi, amma indi 180. Ona görə bunun dövrü, yəni 0'ı aldığı bucaq topla pika. Bax, belə. Belə çıxır ki, sinus x və cos x'ın 1 və mənfi 1 tənliklərin həlli hansı bucaqda alır ilk olaraq? Üstünə gəlirik çipika. Çünki dövrü çipikadır. Amma 0'ların həlli. Demek 0 neçə dərəcədə alırsa üstünə pika gəlir. Çünki onun dövrü 180 dərəcədən bir 0 alır. Bax, belə yadınıza saxlaya bilərsiniz. Gəldik tangens x və kotangens x tənliklərinə. Ən sadəsi budur. Bunların hamısında eyni variant olacaq. Yəni, bayaq biz dedik ki, sinus x da bərabər a tənliyi üçün a böyükdür 1 üçün başqadır tənliyin həlli, a kiçikdir mənfi 1 üçün başqadır. 0-dan 1-in arasında olan halda başqa bir tənlik həlli olur. Mənfi 1-dən 0-ın arasında olan tənliyin həlli başqa olur. 1-də başqa olur, 0-da başqa olur. Ancaq tangens x-də və kotangens x-də bir dənə həll vardır. X bərabərdir arc tangens a topla pik. Yəni a-nı neçə dərəcədə alırsa üstünə pika gəlir. Gəlin
bir nümunəyə baxaq, məsəl üçün. Bir də bir hal deyim, daha doğrusu A böyükdür 0 olduqda bu tənlik belə olur. A kiçikdir 0 olduqda isə. Yəni demək olar ki, yeni tənlik sayılır. A kiçikdir 0 olduqda. Belə qabağa mənfi topluyuruq. Yəni mənfi arctangens A təbii ki modulda toplu pika. Məsəl üçün gəlin hər iki halda baxaq. Məsələn tangens x bərabərdir kök altı 3. Müsbət olan kök altı 3-ü neçə dərəcədə alır? 60 dərəcədə alınır. Pi bölü 3 toplu pika. Təbii ki, K daxildir. Tutalım, tangens x bərabərdir. Mənfi 1. Mənfi 1-i. Biz dedik ki, mənfi olanda qabağa bir mənfi tutuluyor. Bax, 1-ə baxırıq. Yəni, arctangens mənfi 1-in modulu. Mənfi 1-in modulu toplu pika. Cavab nə olacaq? Mənfi 1-i. Neçə də alır? Mənfi 45-də alır. Toplu pika. Bu qədər. Lakin, kotangens x-dən mi? Baxın, deyək. Kotangens x-a müsbətə eynidir. Yəni, kotangens x a olanda a böyükdür 0 olduqda x bərabərdir. A neçə də alır? A kotangens. A topla pika daxildir. Yox, mənfi olduqda isə biraz kosinus oxşuyur. Baxın, fikir verin. Yəni, a kiçikdir 0 olduqda. Bu zaman x bərabərdir. Mənfi yazmıram. Pi minus yazıram. Kosinusda da belə yazmışdıq, fikir verdinizsə. Pi minus arc kotangens təbii ki modulda çünki mən pi minus o mənfisinə əvəz edirik toplu pika. Gəlin bir nümunəyə baxaq. Məsəl üçün kotangens x bərabərdir mənfi kök altı 3. X bərabərdir mənfi kök altı 3 olduğu üçün pi minus yazıram. Kök altı 3-ü neçə də alırsa ona baxaq. Qoy düsturdan yazın birinci arc kotangens modulda toplu pika. Nətər olacaq? Yəni pi minus kök altı 3-ü neçə də alır? Sonra baxın, kök altı 3-ü də alır 30 dərəcədə. Yəni pi bölü 6. Toplu pika. Pi minus pi bölü 6 nə edir? 6-da 5 pi. Yəni 150 dərəcə toplu pika. Qada daxil edəcək. Bax belə, müsbəti də həmçinin pi-siz, yəni adi tangens kimi yazacaq. Artıq tangesdə 0-ı ayrı, 1-i ayrı belə bir hallar yoxdur. Bax, bu formada tənliklərimizi həll edə bilərik. Gəlin, bəzi məsələlərə baxaq. Demək, trigonometrik tənliyə aid testdə lazım olacaq bəzi tip məsələlər. Məsəl üçün, ən çox istifadə olunan məsələlərdən biri. Belə bir misal verilib. 2 sinus kvadratı x çıxaq 3 sinus x topla 1 bərabərdir 0. Deyir, tənliyini həll edin. Biz burada baxan kimi görməliyik ki, sinus x-i bir t ilə əvəz eləsək, bu kvadrat tənlikdir. Yəni, 2t kvadratı çıxaq 3t topla 1 bərabərdir 0. Buradan tənliyin köklərini tapırıq. Cəmi 3 hasili. Cəmi 3 hasili bir teoremlə oxşar bir teorem demişdim mən sizlərə. Cəmi 3 hasili 2 olan ədədlər seçirik. Hansılardır? 2 və 1. 2 və 1-in hər ikisini birinci əmsala bölərək, köklərini tapa bilərik. Demək, birincinin kökü 1-dir, ikinci kökü isə 1 bölə 2, yəni 2 də 1-dir. Aha, demək ki, biz sinus x-i t-nə əvəz eləmişdik. Sinus x bir dəfə 1 halına baxırıq. Sinus x bərabərdir 1 tənliyini həll edək. X bərabər 1 tənliyini dedik. 1-i neçə də alır? Pi bölə 2-də. Üstünə də 2 pika gəlirik. K da daxil edək. Sinus x bərabərdir 2 də 1 tənliyini də həll edək. Bu zaman x bərabərdir 2 də 1 tənliyinin həll forması mənfi 1 üstü k arc sinus 2 də 1. Yəni 2 də 1 neçə də alır? Pi bölə 6-da. Üstünə də pika gəlirdik. K da daxil edək. Demək ki, tənliyin həlli belə olacaq. Bir bu, bir də bax bu. Həmsinin bu, kosinusdan ibarət ola bilərdi. T-nin əvəzləməklə həll eləmək olar. Gəlin, başqa bir tənliyə də baxaq. Tutalım, belə bir tənliyə baxaq. Məsələn, kosinus kvadratı x bərabərdir 2-də 1.
Bak burada her tarafdan kök almaq olmaz. Çalışın her tarafdan kök almayın. Burada yanlış cevaplar alabilirsiniz. Çünkü kök alanda bu modulda çıxır. 2 kök alacaqsınız. Gerek onu kəsişdirəsiniz. Yani çok uzun gelir. Ona göre dərəcə azaltmaqdan istifadə edin. Trigonometri tənlikdə kök almaqdan əl çəkin. 1 plus cosinus 2x bölü 2 dərəcəni azaltmaq üstündən istifadə edirik və formada yazırıq. Buradan cosinus 2x'i tapsaq, bərabər 0 olduğu görsənir. 2x bərabərdir, demək 0'ı neçədə alırdı? Pi bölü 2'də, dövrü də pi k'ydı. Yazıram pi k. Buradan x'i tapsam, hər tərəfi 2'yə bölsəm, pi bölü 4 topla pi k bölü 2. Demək, gördünüz ki, kvadrat olanda dərəcəni azaltmaq üstündən istifadə edirik.